Realdasız. Azərbaycanda turizm bələdçilərinin sertifikasiyası prosesinə başlanılır. Proses beynəlxalq standartlar əsasında milli akreditasiya sisteminə uyğun olaraq təşkil olunur və bu çərçivədə bələdçilərlə təlimlərə cəlb olunur və beynəlxalq təşkilatlarla da əməkdaşlıq edilir. Ümumiyyətlə, proses barədə daha ətraflı məlumatı bizə Dövlət Turizm Agentliyinin sədrinin müşaviri Kənan Qulzadə ətraflı məlumatları verəcək. Xoş gördük Kənan müəllim. Bugündən artıq turizm bələdçilərinin sertifikasiyası prosesinə başlanılır və bu proses nəyə xidmət edir və turizm sahəsində nə kimi xeyri olacaq? Əlbəttə ki, bu bir yeni bir tarixdir. Bu böyük bir hadisədir turizm sənayesi üçün. Bilirsiniz, bələdçilər kimdir? Bələdçilər ölkəmizi qonaqlarımıza tanıdan insanlardır. Yəni bunların bilikləri, bacarıqları o dərəcədə mükəmməl olmalıdır ki, yəni ki tam doğru məlumatı və yerində onlar qonaqlarımıza bildirsinlər. Və ona görə də bu sahədə həm bunların səviyyəsinin, yəni ki, peşəkarlıq səviyyəsinin artırılmasına ehtiyac var idi, həm də ki, sistemləşdirilməsinə. Yeni qanun layihəsi də Azərbaycanda hazırlanır turizm haqqında, turizm reyestrinə bələdçilər də salınacaq, daha da sistemləşdiriləcək və Azərbaycanda aparılan bu sertifikasiya, bələdçilərin sertifikasiyası əlbəttə ki, beynəlxalq standartlara uyğunlaşılacaq. Hal-hazırda Azərbaycanda 300 bələdçi aktiv fəaliyyətdədir. Pandemiyadan öncə 500 idi sayıları, amma bilirsiniz, pandemiyaya görə turizm sənayesi müxtəlif problemlər olub deyənə hal-hazırda azalıb. Turistlərin sayı çoxalanıb. Biz gözləyirik ki, daha da çox insan Azərbaycanda turizm bələdçiliyi etməyə çalışacaq, meyilləri olacaq. İstərim turizm bağlı da danışaq. Ötən il pandemiya turizm sektoruna daha çox təsir etmişdi. Bu ilki vəziyyət necədir? İnsanlar artıq vaksinasiya prosesinə cəlb olunub. Yəni turizm sahəsi ötən ilə müqayisədə bu illəri vəziyyət necədir? Ötən il turizm sənayesində, həm qlobal turizm sənayesində, həm Azərbaycan turizm sənayesində təxminən 80% gerilmə var idi. Bu ilin yanvar ayından, yəni ki, pandemiya şəraitində bir az liberallaşma olanda, rayonlar, şəhərlər arasında gediş-gəliş bərpa edilənə sonra Azərbaycanda faktiki olaraq daxili turizm bərpa olunmağa başladı. İyun ayından etibarən Azərbaycan başladı hava əlaqələrini 60-dan çox ölkə ilə bərpa etdi, yəni onların vətəndaşları və rezidentləri Azərbaycana səfər edə bilərlər və biz görürük ki, iyuldan etibarən Azərbaycana gələn xarici qonaqların da sayında ciddi bir artım var. Misal üçün, bu ilin oktyabrını, ötəlin oktyabrından müqayisə edəndə 167% artım var. Biz gözləyirik ki, 2022-ci il daha da rəqəmlərin artan bir ili olacaq. Qapanma olmasa, əlbəttə ki, yəni ki, yeni bir koronavirusun növləri olmasa, yeni bir qərarlar olmasa, amma tam bərpası, yəni ki, 2019-cu il pandemiyadan öncəki vaxta biz qeydə aldığımız rəqəmlərə qayıdış təxminən 2023-cü ildə olacaq. Bu həm dünyada, həm Azərbaycanda belə olacaq. Yaxın 5 illik planımızda isə biz gözləyirik ki, əgər 2019-da Azərbaycana 3 milyon 200 min insan səfər etmişdirsə, yaxın 5 ildə bu rəqəm ildə 4 milyona çatacaq. Yəni ki, biz turizmin bərpasına hazırıq və bu yolu davam edirik. Dekabr ayıdır, qarşıda yeni ildə gəlir. İstəyirəm, qış turizmi ilə bağlı görülən işlərdən danışasınız. Bu illəri qış turizmi ilə bağlı nə kimi işlər görülür? Rəmzi olaraq qış turizm mövsümü Azərbaycanda dekabrın 15-dən start götürür. Əlbəttə ki, biz gözləyirik ki, həm xaricdən qonaqlarımız olacaq, çünki bunun üçün müəyyən marketing və s. işləri aparmışıq, həm onlayn, həm offlayn formatda Azərbaycana bu 60-dan çox ölkədən ki, vətəndaş gələ bilir, orada təbliğat aparmışıq ki, Azərbaycana gəlsinlər və əlbəttə ki, biz gözləyirik ki, daha çox daxili turizmlə qonaqlar olacaq və qonaqlarımız Azərbaycanın əsas turizm dəhlizləri üzrə Bakı şimal, Bakı şimal qərb, Bakı qərb və Bakı cənub dəhlizləri üzrə öz səfərlərini edəcəklər. Biz görürük ki, artıq bookinglər olunub, otellərdə yeni il şənlikləri üçün, belə deyək, o dövr üçün daha çox, məsəl üçün, sifarişlər var ki və sıxlıq nümayiş etdiriləcək və əlbəttə ki, Azərbaycanın 3 qış kompleksi var ki, bu Şaxdağ, Tufandağ və Naxçıvanda olan kompleksdir ki, yeni məhsullarla, yeni turizm məhsulları ilə xidmət göstərməyə hazırlaşırlar ki və biz də düşünürük ki, bu da onların daha da, belə deyək, qonaqların da sayını artıracaq və Azərbaycan turizminin rəqabət qabiliyyətini də artıracaq, əlbəttə. Çox sağ olun, ətraflı məlumat üçün təşəkkür edirik. Bəli, bizim sələlik çatıracağımız xəbərlər bunlardan ibarət edir, realda qalın.